istemiyorum ben artık. Başarakları gösteririm zaten. Artık HES da değiştirmek istemiyorum ben. HES da değiştirmek istemiyorum ben. Günü günden ben yola ver. Ben uçak değilim ben kimseye yola ver. Her iki dövrde de yararsızdır. Sülh ve muharebe dövründe de yararsızdır. O diagnozdan da takırsa olurdu. Tutuyorum bunları. Namen teze değiştirmişim. Bak şehadet namemde. En akırıncı papa elinden gidin değiştir. Gittim değiştirdim. 13 ağa 14 B diagnozu koyuluktu. Azerbaycan Sıkası'nın Belediye'de Respublikası'nın her bir hospitalının papalinin verdiği reydi bu bana. En akırıncı. Yani 13 ağa 14 B. Azerbaycan Sıkası'nın erazi bütövlüğü uğrunda giden döşte zamanı kapalı kelle beyin travması almıştır. 3. dereceli hipertonia, böğre üstü bezlerinin her ikisinin fonksiyonunun itirilmesi, gözde zayıflama, beyinde problem, otluğum yerde beyin yatır. Bunlar ne istiyorlar? Sağlamam, verin. Xahiş edin benim sağlamlık çağızımı verin. Mən qayıdıb təzədən gedib xidmətimi eləyəcəm. Bugün saat inşallah yenidən müharibə başlayacaq. Yenə qıra bildiyimi qıracağım. Ama gedib orada xidmətimi təzədən davam eləyəcəm. Sağlamam, verin sağlamlık çağızımı. Başqa heç nə istəmirəm. Tut. Ne olacak kardeş? Eller özü yandır, öldür. Ne senden canımız kurtarsın da. Ne oldu? Yine ne oldu bakıyor? Ben bir dakika bütün hamısını, senetlerimi de göstereceğim size hamısını. Respublikanın baş endokrinolojisinden çeşmişim. Senetlerim buradadır. Respublikanın baş psikiyatriya merkezinde yatmışam. Hamısı buradadır. Bunlar benden, bana deyir ki sen incil ağacından yıkılmışsan diye. Senin kapalı kelle beyin travma var, 50 derecesi təyin olunmur. Mənə onu, hansı ki, Sosyal Müdafiye Nazirliyi Əlillərin Bərpa Mərkəzinə bir dənə baş leytinanda oturdurub. Hemen o baş leytinan, bugünkü gündə bax mən onu vurmadım ama əsəbimi, stresimi əlimdən çıxartdım. Vurdum orada kapını kırdım ki, mən o, deyirsən psixoloji problemi olan adam dövsən. Psixoloji problemi olmayan adam intihar eləmir. İntihar ədinə də gəlib çatdırdılar məni. Bir dəfə Semaşqada yatmışam, bütün sənətlərim var. Yanınızda olmuşam mənim. Hamısı, bəli. Mən mənə deyir ki, sən gələk kimsə öldürəsən ki, mən sənə 50 dərəcəsi təyin eləyəm. O baş leytinat mənə deyir, bilirsiniz nə deyir? Deyir, nə olsun, mən də Məştəqada yatmışam da, mən də Məştəqada macallam. Mənə çox maraqlıdır. Əhalinin Sosial Müdafiə Nazirliyi, Məştəqanın xəstəsini, xəstə baş leytinantı, Məştəqada müalicə olunan baş leytinantı, nə tərbiyyücü gündə Əlillərin Bərpa Mərkəzində psixoloji problemli olan adamların o probleminə komissiyada otuzdurur. Mən çox maraqlıdır bu. Bilmirəm baş leytinantı, adını bilmirəm. Üzürsün, keçir içəri. İçəri, müəllim. Eşitsiz müəllim, mən sizə bir dənə söz deyim. Xahiş edirəm, mən psixoloji problemimi sizin üstünüzdə göstərməyim. Aralaşın məndən. Aralaşın, artık dereceden xahiş edirəm. Sizin yanınızda 15 dəfə gəlmişəm. 15 dəfəsin xahişinizdə qulaq. İstəmirəm, heç kimlə görüşməyəcəm. Deyirəm, burada özümü yandıracağım. Bunun səbəbkərdə bu xaraba bina olur. Özünüzü təqdim edeyim. Mən ehtiyatda olan Gizir Quliyev Kənan Camaloğlu. Artıq məni ölüm həddinə gətirib çıxardıblar. Artıq bezmişəm hər şeydən. Mən 1 il 6 aydır, 1 il 7 aydır ki bu yollarda qalmışam. Azərbaycan Sıkasının Silahlı Qüvvələrində neçə il gizir rütbəsi daşımışam və məni sülh və müharibə dövrü hər iki dövrdə yararsız kimi təxris eləyiblər və ona baxmayaraq artıq bu üçüncüydü, atalar üçdən demişdi, üçüncünü də gözlədim, mədəni qaydada öz nəzakət qaydalarını qoruyub saxladım, heç kimə çobutluq eləmədim, ta ki bugünkü günə kimi getdim. Nə dedilər onu elədim, o sənədi gətir, gətir, bu sənədi gətir, ged orada yat, ged oradan diagnoz al, bunu elə, onu elə, hamısını elədim. Azərbaycan Respublikasının bütün orqanlarında oldum, Prezident Administrasiyasında, Milli Məclisdə Adil Əliyevin qəbulunda dəfələrlə olmuşam, Adil Əliyevin köməkçi Bəhruz müəllimlə dəfələrlə danışmışam, Prezident Administrasiyasında çıxmadığım adam qalmayıbdır, Sosial Müdafiə Nazirliyinə, bax bura, bu qapıya, gəlməmişəmsə bir 15 dəfə bu qapıya gəlmişəm, dəfələrlə xahiş eləmişəm ki, məni ölüm həddinə çatdırmayın, mənim 50 dərəcəmi düzgün şəkildə təyin eləyin, artıq dərəcədə xahiş eləyirəm. Məni büyün, səhər, bürsüyüm, forməşdə 8 düzgün vurulmadı, o düzgün yazılmadı, bu düzgün işlənilmədi deyə bir il neçə aydı süründürürlər. Məni kapital baş verib kreditə görə məhkəmiyə, ev yəsi evdən çıxardır, cibimdə bir qəpik dava dərmanımı almağa pulum yoxdur.
Əgər bu Sosial Müdafiə Nazirliyi hər şey bilirsə, zəhmət çəksin, vursun kompüterə, görsün hər gün saat neçədə mənim üstümə skor gəlir bu əsəbə stresə görə. Ümumiyyətlə, siz müalicə olunmuşsunuz? Müalicə olunmaq üçün, xanım, gələk mən gedib müalicə olunmaq üçün nə xeyri var, həmən şeydə müalicə eləyirlər, əsəb stres imkan vermir. Əsəb stres keçirdən kimi təzikim qalxır 220-yə. Beynimə qan sızması. Siz söylədiniz ki, görüşlərdə olmuşam və məni bəli, bəli. Hamısı yubadıcı, narahat olma, yaxşı olacaq, düzələcək. Elə istər Milli Məclisdə oturanlar olsun, istəyər əlillərin bərpa mərkəzi olsun, istəyir Sosial Müdafiə Nazirliyi olsun, istəyir Prezident Administrasiyası olsun. Getmədiyim qurum qalmayıb. Qapısını döymədiyim qurum qalmayıbdır. Bir il 6 aydır, 1 il 7 aydır mən sürünürəm. Və sizə diagnoz qoyublar. Bəli, mən bir dəqiqə bütün hamısını, sənədlərimi də göstərəcəm sizə hamısını. Respublikanın baş endokrinologiyasından keçmişəm. Sənədlərim buradadır. Respublikanın baş psixiatriya mərkəzində yatmışam. Hamısı buradadır. Bunlar mənə deyir ki, sən incil ağacından yıxılmışsan deyə. Sənin qapalı kəllə beyin travma var. 8 dəfə olmuşam. Respublikanın baş endokrinologiyasının qoyduğu rəydir. Respublikanın baş endokrinologiyasının qoyduğu rəydir. Bunu aldır dedilər. Getdim bunu da aldım. Baxdım görüm nə olub, nə məsələdir qardaş səndə. Bir mənə de görüm. Fuad İsmailovun qoyduğu diaqnozdur. F7 diaqnozudur. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən zaman düşmən tərəfindən atılmış mərmi nəticəsində qapalı kəllə beyin travması almışdır. Sənətdir. Deyir, olsun da, deyir, sən al da travma. Elə mən də deyir, Məştağada müalicə olunan. Ay, Məştağada müalicə olunan baş leytinantı. Bunlar nətər əlilərin bərpa mərkəzində şey qoyublar, həkim komissiyasının sədri qoyublar. Orada oturan sədir, baş leytinant. Namikdir nədir, bəli o. Deyir, mən Respublikanın Məştağasında deyir, müalicə alınam. Ay, bu psixoloji problemi olanlar da, mənə deyir, sən psixoloji problemin yoxdur. Deyirəm, yoxdur, deyir, yox. Da onu vurmadım, vurdum, qapınız adı qırdım. Bax, qardaş, axı bu Məştağanın diaqnozu, F7 diaqnozu. Əgər sizə bu sənətlər var. Üzr istəyirəm. Bax, Semaşkanın ən axırıncı intihara cəhd. Semaşkanın, bax, getdim orta ağır vəziyyətdə Semaşkada məni. Bir sutkadan artıq yatızdırdılar. Məni güclə orada sağaltdılar. Əgər sənətləriniz qaydasındadırsa, niyə siz mənə də çox maraqlıdır, xanım. Mənə də çox maraqlıdır. Buna demişdilər ki, sən burada səbəb əlaqəsi hərbi xidmət dövründədir. Şəhadətnaməni dəyiş. Mən yadımdadır, biz bu söhbət eləmişik. Şəhadətnaməni dəyiş. Elə səbəb əlaqəni elə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda. Şəhadətnamədə də getdik, dəyişiklik olundu. 13A-14B. Bax, bu 13A-14B qrup maddələri əlillərin meyarlanmasında, əlilliyin meyarlanmasında əlillik qrupu təyin edir. Bu tək bu deyil. Bir neçə nəfər də var ki, oradan mənim özüm elə o Namiq həkimlə narazılığım var, deyin biləsiniz. Namiq həkim məni telefonda söyüb təhqir edir. Mən mənim özüm. Keçə içəri, ADF rəhbər şəxsləri gəlir. Şəhət olduq, getdik. Olsun, baxan yoxdur, şikayətə baxan var. Heç bir dedilər əsəbidir, o da sizin kimi qazidir də. Əsəbidir. Kardiologiyanın üstüdür, qoyubqa. Kardiologiyanın üstüdür. Üçüncü dərəcəli hipertoniya diaqnozu. Kardiologiya, bəli, ən axırıncı həddi. İnfarkt keçirtməyə hər dəqiqə, hər saniyə meyillidir bu adam. Ha, odur. Tək gəzməyə imkanınız yoxdur, siz tək gəzə bilməzsiniz. Ölümdə də bir adam hərdir. Təyinatı lazım şəxslər nə deyəcək? Yenə deyəcək, get bu məşqə 8 bu. Bir dəqiqə, hələ nə bilirsən nə deyəcək? İki dəfə hel olub da. İki dəfə gəlib bu adam ora hel olub da. Deyiblər ki, formaşda 8 vur, təzədən vurub da. Keçdi içəri, araşdırılmam, mənası yox da. İki dəfə gəlib bu adam ora hel olub da. Deyiblər ki, formaşda 8 vur, təzədən vurub da. Keçdi içəri, araşdırılmam, mənası yox da. Həyatda burada təyinat getmir. Onsuz da təyinatı vermirsiniz. Təkir! Kəməni! Saxla, keçmə xanım. Niyə? Hadi, gəl mənə. Qaydalara əməl elə. Xahiş edirəm. Olmaz. Keçmə içəri. Qapını bağla.